Bilirsiniz mi, mən Bakıdan çıxanda bu Azər Ayhan mənə zəng vurdu ki, müsahibə istəyir. Dedim, mən müsahibə vermirəm. Ya siyasətlə də məşğul olmuram və səndən də xahiş edirəm, mənim bu dediklərim sözləri kəlmə və kəlmə mətbuatda, yəni öz mətbu orqanınızda işıqlandırın və bütün bu müxalifətin o baş bilənlərinə çatdırın ki, mən istəmirəm mənim evlatlarım çəkən zülmə əziyyəti onların evlatları çəksin və onları bağışlayıram evlatlarına. Getsinlər, sakit otursunlar yerlərində. El eləməsinlər ki, bir gün vaxt gələcək, üzü bəsurat oturub söhbət eləyəcəyik, onda başları yerin altına girməsin. Ağlarının başlarına yıxsınlar. Bunların günahı, taqsırı, xəyanəti, cinayəti ola-ola bunlar hamısını yumarlayıb atıblar mənim üstümə. Bilirsiniz mi? Yəni mən də bunlara fikir verən adam deyəm. Bilirsiniz mi? Mən ümumiyyətcə belə bir səviyyəsiz adamlarla heç vaxt oturmaram. Qabaq da heç oturmamışam. Düzü mən bunları belə bir görmüşdüm bunların qabiliyyətini, bunların ağlını, bunların dərrakasını. Ümumiyyətcə də bunlar bu hakimiyyətə gəlmişlər, ancaq bu hakimiyyətdə olaraq bunlar o hakimiyyəti hələ qavramırdılar ki, bunlar hansı səviyyəyə gəlib çıxıb. Bunlar onu qanmırdı, başa düşmürdülər və özlərini elə aparırdılar, elə bir nə bilim, uşaq kimi. Mən Türkiyədə idim. Hərbi prokurorluğun baş müstəntiqi mənə zəng elədi. Evdən mənim nömrəmi götürüb Türkiyəyə zəng elədi. Ha, dedi bəs Sürət müəllim, belə bilə, bu iş qalıb, bu cinayət işi, bunlar cinayət törədiblər. Biz istəyirik ki, bu cinayət işi qalıb. Yəni, mən ona nə desəm yaxşıdır da, indi bir mənim bu qəlbimə baxın, bunların qəlbinə baxın da. Ha, mən o müstəntiqə dedim ki, dedim, gəlin siz bu işi tullayın bir kənara, onlar da bu millətin evlatlarıdır. Nəyə lazım belə iş görürsünüz? Bir xeyli söhbət elədim onunla. O dedi, mən sizi anladım, başa düşdüm. Dedim, oldu, sağ ol, var ol. Bu işi qurtarın dedi. Nə olub, olub, keçib.